Oktyabr ayının birinden avtovağzallardan rayonlara və Bakıya gedib gələn sərnişinlərdən COVID-19 pasportu tələb ediləcək. Bunu trendə açıqlamasında nəqliyyat xidmətinin mətbuat rəhbəri Nuridə Allahyarova deyib. Bilet satışı zamanı sərnişinlərdən koronavirus əleyhinə pasport tələb olunacaq. Pasport olmayanlara bilet satılmayacaq. Tapşırmışıq ki, rayonlara getmək istəyən, lakin COVID-19 pasportu olmayanlara bilet verilməsin. Əgər COVID-19 pasportu olmayan sərnişinlərə bilet satılarsa, o zaman tərəfimizdən müvafiq tədbirlər görüləcək deyə Nuridə Allahyarova açıqlama verib.